Son vaxtlar süd və süd məhsullarının qiymətində bahalaşma müşahidə edilir. Qəzetazın məlumatına görə, söhbət sənaye üsulu ilə hazırlanan ağartı məhsullarının qiymətlərindən gedir. Alıcılar bildirirlər ki, söz gedən məhsulların qiyməti xeyli qalxıb. Qiymətlərdə artım olduğunu satıcılar da təsdiqləyir, lakin onların sözlərinə görə qiymət artımı şirkətlərin fəaliyyəti ilə bağlıdır. Məsələ ilə əlaqədar bir neçə istehsalçı şirkəti ilə əlaqə saxlanılıb. Bildirilib ki, qiymət artımının bir neçə səbəbi var. Xüsusən də pandemiyadan sonra xam malın qiyməti artıb. Həmçinin ölkə daxilində istehsal olunan xam malın qablaşdırılması üçün lazım olan əlavələr xaricdən baha alınır ki, bu da qiymət artımına təsir edən amillərdəndir.